Bakıda Avropa Gənclər Yay Olimpiya Festivalının keçirilməsi ilə əlaqədar paytaxtın bəzi küçə və prospektlərində nəqliyyatın hərəkətinə məhdudiyyət qoyulacaq. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi bildirib ki, velosiped idmanı üzrə yarışların keçirilməsi ilə əlaqədar 23 iyul saat 16:00-dan 20:00-dək Səlyan şosesinin 14-cü kilometrindən Bibi Heybət məscidinə qədər nəqliyyatın hərəkəti tamamilə məhdudlaşdırılacaq. Bundan əlavə, iyulun 24 və 25-də saat 9:00-dan 13:00-dək və saat 16:00-dan 20:00-dək Aznev dairəsindən Səlyan şosesinin 14-cü kilometrinə qədər, həmçinin Bayıl qəsəbəsi istiqamətində küçə və prospektlərdə nəqliyyatın hərəkəti tamamilə məhdudlaşdırılacaq. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi sürücülərdən alternativ yollardan istifadə etməyi xahiş edir. Bakı Hərbi Məhkəməsində sabiq deputat Hüseyn Abdullayev, onun anası Zeynəb Abdullayeva, Həbib İmanov, Xalid Əliyev, Namiq Babayev, İntiqam Süleymanov, Pərviz Kazımov, Zaur Quliyev və Nazim Əliyevin cinayət işi üzrə məhkəmə iclası baş tutmayıb. Hakim Həbib Həsənovun sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin prosesə gətirilmədiyi elan edilib. Proses avqustun 21-nədək təxirə salınıb. Qeyd edək ki, ötən prosesdə cinayət işi üzrə məhkəmə istintaqı yekunlaşıb və prokuror çıxış üçün vaxt istəyib. Gəncə Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Elmar Vəliyev və Gəncə Şəhər Baş Polis İdarəsinin əməkdaşı, polis serjantı Qasım Aşbazov öldürməyə cəhddə təqsirləndirilən Yunis Səfərovun barəsində seçilmiş həbs qəti imkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Nəsimi rayon məhkəməsində hakim Şəlalə Həsənovanın sədirliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Yunis Səfərovun həbs müddəti gələn il fevralın 3-ünədək uzadılıb. Azərbaycan Mərkəzi Seçki Komissiyası yerli seçki məntəqələrində yerləşdiriləcək məlumat lövhəsi və seçici siyahısı lövhələrinin satın alınmasına dair alış müsabiqəsi keçirir. Ötən il Mərkəzi Seçki Komissiyası dövlət büdcəsindən bu məqsədlər üçün 1.964.7 manat yaxud 1.155.000 dollar istifadə edib. Bu satın alma üzrə təkliflər sorğusu iyulun 17-sində elan edilib və potensial iddialılara tələb olunan sənədlərlə tanış olmaq və təkliflərin verilməsi üçün 2 gündən az vaxt verilib. İyulun 22-si və 23-ündə Mənimlə Xalq Partiyasının sədri, Qarabağ Komitəsinin İdarə Heyətinin üzvü Fənah Hüseyin keçirmək istədiyimiz mitinglə bağlı Bakı Şəhər Baş Polis İdarəsinə dəvət edildik. Bizə xəbərdarlıq olundu. Bunu Qarabağ Komitəsinə daxil olan AK Partiyanın rəhbəri Tural Abbaslı deyib. Onun qeyd etməsinə görə Bakı Şəhər İcra Hakimiyyəti komitənin keçirmək istədiyi aksiyanı məqsədə uyğun saymayıb. Abbaslının vurğulamasına görə həm iyulun 22-sində, həm də 23-ündə onlara bildirilib ki, razılaşdırılmamış aksiya keçiriləcəyi halda qarşısı alınacaq.